Azərbaycan Taekvondo Federasiyasında Paris 2024 yay Paralimpiya oyunlarında iştirak edəcək para taekvondo millisi ilə görüş olub. Qurumun mətbuat xidmətindən verilən məlumata görə, toplantıda Azərbaycan Taekvondo Federasiyasının vitse prezidentləri Hikmət Səmədov, Niyamətdin Paşayev və baş katib Rüstəm Bağırlı lisenziya qazanmış idmançıların son durumu ilə maraqlanıb. Onlara yarışda uğurlar arzulayıblar. Komandanın baş məşqçisi Fərid Tağzadə para taekvondoçuların yaxşı formada olduğunu bildirib, turnirdə gözləntilərini açıqlayıb. O, Paris 2024-də hazırlıqların yüksək səviyyədə keçdiyini və federasiyanın onlar üçün bütün lazımi şəraiti yaratdığını vurğulayıb. Para taekvondoçular da oyunlarda uğurlu çıxışa inandıqlarını, Fransada Azərbaycan himnini səsləndirməyə çalışacaqlarını deyiblər. Qeyd edək ki, Paris 2024 yay Paralimpiya oyunlarında Sabir Zeynalov, İmamətdin Xəlilov və Əbülfəz Abuzərli qüvvəsini sınayacaq. K44 kateqoriyasında yarışacaq para taekvondoçularımız Parisə avqustun 21-də yollanacaqlar.